Axı biz nə eləmişdik? Biz nə eləmişdik? Qocaman bir millətin dodağında səslənir. Axı biz nə eləmişdik? Cavab verən olmadı. Axı biz nə eləmişdik? Qovdular bir milləti. Axı biz nə eləmişdik? Deyən o hoq səsi. Babalarım, ağ bitçək dedələrim, duasında səslənir. Axı biz nə eləmişik? Bu ittiham, bu sual, məktəbli Narisanın qara lentə tutulmuş partasında səslənir. Axı biz nə eləmişik? Axı biz nə eləmişik? Günahsız qurbanların başdaşında səslənir. Onların yetim qalan körpə balalarının dünyadan haqq istəyən göz yaşında səslənir. Axı biz nə eləmişdik? Şəhidlər xiyabanı, geri gəlir məzarlar. Axı biz nə eləmişdik? Bu ittiham, bu sual, şəhidlərin birləşən hər yasında səslənir. Firuzənin, ilhamın, sırağı söndürülmüş çomasında səslənir. Axı biz nə eləmişdik?